Gəncədə ictimai yaşa obyektlərinin iş rejimi polisin nəzarətindədir. Polis Gəncədə hərəkətə keçib. Hədəf isə ictimai yaşa obyektləridir. Məqsəd ölkədə koronavirusun yayılmasının qarşısını almaq məqsədi ilə Nazirlər Kabineti yanında operativ qərargahın məlum qərarı ilə restoran və kafelərdə iş rejimini yoxlamaqdır. Martın 14-dən qüvvəyə minən sosial izolyasiya tədbirləri çərçivəsində analoji xidmət məkanlarında iş saatı 21:00-a dək müəyyən edilib. Bununla əlaqədar olaraq şəhərin mərkəzi küçələrində xüsusən insanların daha çox müraciət etdiyi, yaşa obyektlərinin yaxınlığında xidməti gücləndirilən Gəncə Şəhər Baş Polis İdarəsinin əməkdaşları yoxlamaları davam etdirir. Müşahidələr zamanı həm sakinlərin, həm də sahibkarların qoyulan tələbə ciddi şəkildə riayət etdiyi müəyyən edilib. Bundan başqa Gəncənin yol polisləri də paytaxta gediş-gəlişi məhdudlaşdırmaq üçün şəhərin Bakı istiqamətində çıxışında nəzarəti artırıb. Görülən qabaqlayıcı tədbirlər şəhər sakinləri tərəfindən təqdirə layiq hal kimi dəyərləndirilir. Çox düzgündür, yəni kütləvi şəkildə bir yerə yığılmaq olmaz. Elə vəziyyətdə yəni xəstəlik tez yayıla bilər. Ona görə də kütlə halında bir yerdə iştirak eləməyi məsləhət görürəm. Əla. Yaxşı. Yəni müsbətdir fikrimiz. Nətər lazımdır? Yəni dövlətimiz nətər qərar verib elə də olur. Olmalıdır yəni.